Kayyam Mirzazade. Maestro ona təqdim edilən hər bir əsəri ifa edir və bununla da bəstəkara öz əsərini eşitmək imkanı yaradır. Hərdən bir belə əsər var deyə ürəyim yatmırdı ona. Sonra görürəm ki, bu yani yazıq, qoy eşitsin öz əsərini, bilsin ki, bu yaxşıdır ya necədir, qoy özü bir eşitsin. Mənim üçün bu əsər deyərdim ki, çox yaxşı deyir, pis demirəm yəni bir. Qoy eşitsin, o da lazımdır. Hərdən bir çalmaq lazımdır, belə operada mən şey eləmişəm, belə şeyləri. Qoy çalınsın ki, bəstəkar heç olmasa bilsin nə yazıb. Bəlkə onu bu kömək eləyər, gələn dəfə bir şey. Belə fikirlərlə mən çalıram hərdən bir əsərlər. Onun orkestri, orkestr nüanslarının geniş palitrasına malikdir. Onun fortesi özünə məxsus şəkildə səslənir. Cövdət Hacıyev. Mən Raufla dəfələrlə ifa etmişəm və hər dəfə də birgə ifamızdan həzz almışam. Bella Davidoviç. O elə bir dirijordur ki, onun istəyi ilə bacarığı arasında fərq yoxdur. Arif Məlikov. Xatırladaq ki, maestro yaradıcılığının bir dövrünü Türkiyədə keçirib. Belə ki, o 1990-cı ildə Ankara Dövlət Opera və Balet Teatrına baş dirijor kimi işə dəvət olunub. Orada çalışdığı 5 il maestro üçün çox məhsuldar keçib. 1993-97-ci illərdə o hətta Türkiyənin ən yaxşı dirijoru adına layiq görülüb. Orada olaraq mən həmişə Bakını yaddan çıxarmırdım. Yəni, Bakıda fəaliyyət var idi, gəlib gedərdim. Sonra da başladım yəni Yeydar Əliyevin dəvəti ilə ki, gəlmək lazımdır özü fəaliyyətini başlayanda 93-cü ildə. Onun televizorda bir sözü var idi. Kimlər gediblərsə qayıtsınlar, biz həmişə onları hazırıq qəbul eləməyə. O sözlər də mənə çox təsir bağışladı. Onunla görüşdük, Ankara'da bir söhbət oldu ki, yəni qayıtmaq məsələ. Hər zaman sənət adamlarına, mədəniyyətə, incəsənətimizə böyük diqqət yetirən ümummilli lider Heydər Əliyevin maestro münasibəti xüsusi olub. Onun sənətinə hörmətlə yanaşan Ulu Öndər öz qayğısını nə onun özündən, nə də orkestrdən əsirgəmirdi. Bu səbəbdən də Rauf Abdullayev Heydər Əliyevin yoxluğu ilə bugünə qədər barışa bilmir. Mən bizim ümumi liderimiz Heydər Əliyevin getməyə mənə çox da şey belə yəni təsir elədi. Mən sizə deyim, çünki mən onun dəstəyini hələ çoxdan o 69-cu ildən Bakıda fəaliyyətini başlayanda mən onun dəstəyini həmişə hiss eləyirdim. ...69-cu ildə mənə ilk dəfə zvaniyə verilmişdi. Dərəliyim vaxtında. Sonra xalq artisti, şöhrət ordini. Hamısı bunu ilə bağlı. Orkestrə fəaliyyətini həmişə deyərdi ki, mən orkestrin arxasında dururam. Bizim, Üzeyir Hacıbəyevin orkestrində. Peki bu yazıda yoxdur, no, işidənlər var ki, deyərlər ki. Mən bu orkestrin arxasında dururam. Maaş məsələsin, hamısı bundan. Çox böyük təsir bağışladı, çox yəni, təsir elədi mənə. Beləliklə, Bakıya qayıdaraq Rauf Abdullayev yenidən orkestrlə məhsuldar işini davam etdirir. Hər gün bütün musiqiçilərdən əvvəl Müslüm Maqamayev adına, Azərbaycan Dövlət Filarmoniyasına tələsən maestro ən başlıcası özünə, daha sonra isə bütün kollektivinə, musiqiçilərə olduqca tələbkar yanaşır. Elə bu tələbkarlığın nəticəsidir ki, bəzən bəlkə də çox zaman sərt görünməsinə baxmayaraq o bütün ifaçılar tərəfindən sevilir. O çox qeyri-adi tərzdə musiqi aləminə, dirijorluq edəcəyi aləmə daxil olur. Hər hansı bir əsəri yenidən qaydanda o həmin əsərdə əvvəllər məlum olmayan yeni çalarlar və gözəlliklər tapır. Onun həmişə müdaxilə etdiyi partitura hər dəfə ona yeni stimul yaradır. Gözlənilməyən qəfil çalarlar, ahənglər, tapıntılar verir.
Bu insan musiqini qəlbən duyur. Musiqi onun içində, qəlbinin lap dərinliklərindədir. Onsuz mən yaşaya bilmərəm. Musiqi mənə saxlayır, musiqi mənə yaş verir, musiqi mənə ruh verir. Əsas musiqidir mənim üçün. Olmasa yani yaşayışın mənası yoxdur. Dünya dirijor sənəti nərdivanında o özünə layiq yer tutur. Tofiq Quliyev. Partituram belə bir maestronun əllərində olduğu zaman mən özümü çox arxayın və qətiyyətli hiss edirəm. İsmail Hacıbəyov. Bütün orkestrin hər musiqiçi öz sənətində yaxşı olmalıdır, yüksək dərəcədə. İstəyir ya strunlar olsun, yaylılar olsun, nəfəslər, onlar mənim üçün fərqli deyir. Yəni hamı, çünki orkestr ayırmaq bir-birindən olmaz. Bunlar bir bütün, bir kollektivdir. Onları necə deyərlər, bir yerə yığmaq və əsəri səsləndirmək çox asan şey. Dirijor aləmi tamam başqa bir aləmdir. Bu, musiqi və möcüzə aləmidir. Çünki dirijor yalnız əlləri ilə məkanı da, zamanı da səslənməyə məcbur edir. Arzular onun əllərində canlanır və bizi kosmosun ənginliklərinə aparır. Dirijor sihirbazdır. Əlbəttə ki, o əsl dirijordursa. Bizim işimiz dirijorun işidir. Əsas bəstəkarın fikirlərini açmaq. O, mənim üçün ən önəmli bir şeydir. Ya özümü göstərməklə yox, amma bəstəkarın yazdığı musiqini daha zəngin, daha şey açmaq. O birinci dirijorun məqsədidir. Ona görə də nə imkan varsa olub deyiblər ki, hə, yəni işte yaxşı olub, yəni nəsə bəstəkar heç vaxt deməz ki, mən bunu görməmişəm, sən açmışsan. O deməz, no, mən bilirəm ki, mən bunu açmışam. No, onu aramızda zarafatça seyfət edirik. Orkestr bugün əsl dirijorun əlindədir. Mstislav Rostropoviç. Mən Rauf Abdullayevi musiqidə hərəkətin ustadı adlandırardım. Nikolay Suk. Rauf Abdullayev bugün möcüzə yarada biləcək yeganə adamdır. Dmitri Sitkovetski. Dünyanın bir çox orkestrləri, solistləri ilə birgə səhnəni bölən maestro bizim orkestrimizin problemləri ilə də bölüşdü. Biz imkan qədər indi çalışırıq, istəyirik yola. Amma kadrolarla bir çətinliyimiz var. Çətinliyimiz var. Çünki, misal üçün, violonçel yox. Bir iki nəfər oxuyur, onlar da bilmirik, gələcəklər bizə, gəlməyəcəklər ya da gedib gitara çalacaqlar restoranda. Çox yaxındır da, kontrabas çalan, işte. Belə şeylər var. Ona görə gərək biriz fikir eləyək ki, bunları biz itirməyək bizim kadrolarımızı. Ki, bunlar görsünlər ki, bizim sənətə var. Yəni, dəstək də var, hər şey var. Amma daha fikirli, daha
Yaxşı. Mənə Berlin Simfonik Orkestri çox xoş münasibət başlayır. İndi ən yaxşı orkestrdir dünyada. Eyni zamanda Moskvanın orkestrləri də çox, yəni belə New York Filarmoniyanın orkestri. Belə onlar məndə hərdən bir göstərirlər televiziyada. Onların yazısı məndə var. Mən hərdən bir boş vaxtımda olanda hərdən bir izləyirəm, bir də baxıram özüm üçün. Deyirəm nə necə ola bilər? Necə yaxşı çalmaq olar? Dünyanın bir çox ölkələrində qastrol səfərlərində olan Rauf müəllim bacardığı qədər bizim ifaçıların bütün imkanlarından istifadə edərək ifa baxımından çətin, maraqlı əsərləri hazırlamağa çalışır. Bu son vaxtlarda biraz mənim yəni istədiyim bestəkar Mahler idi. Mən Bakıda ilk dəfə çaldım onun 10-cu simfoniyasını, bir hissəlik adajı. 2 il bundan qabaq 1-ci simfoniya. İlk dəfə Bakıda bunlar oldu. Sonra 5-ci çox zor bir çətin bir simfoniya. Onu da bir güc qoyduq, orkestrlə birlikdə çaldıq. Bu Bakı üçün belə premyerlərdi. Bunlar yəni çalınmayıb. No, demirəm ki, çalınan əsərlərdən olsun Brahms-dır, Beethoven-dır, Mozart-dır, rus bəstəkarları Şostakoviçi çox mən istəyərdim, çalam, çalıram da. Bu yaxında 11-ci simfoniya, 15-ci son onun simfoniyasını çalmışdım. Belə yəni mənim üçün yəni əsər iyi, yaxşı olsun. Maestro ifa etdiyi əsərin məzmununa çox fikir verir. Heç də təsadüfü deyil ki, Filarmoniyada keçirilən yubiley gecəsində o tamaşaçıları qarşısında özünün belə xoş günündə məhz Beethovenin 9-cu simfoniyasını səsləndirdi. 40-50 il bu əsər səslənmirdi Bakıda. Bu çalınmışdı, çalınmışdı. Onu demək istəmirəm. Amma bu belə də, yəni. Onun sözləri idi ki, Schiller'in sözünə abnimitis milyonu. Yəni, hamımız bir-birimizlə qucaqlaşın, həmiş səmimi olun, dost olun. O fikirlər o. O fikirlə də mən o əsəri çaldım. Rauf Abdullayev böyük musiqiçi və yüksək səviyyəli professionaldır. Fərhad Bədəlbəyli. Bu cür sənətkarlar və musiqiçilər nadir töhfədir. Fidan və Xuraman Qasımovalar. Bu adam ən yüksək yerə
və ən yüksək qiymətə layiqdir. Müslüm Maqamayev. Hər zaman gənclərə yol açan, yeni nəsil ifaçılar yetişdirən Rauf Abdullayev onları orkestra qəbul etməkdən, onlarla çalışmaqdan da böyük zövq alır. Zaten biraz orkestrimize de çok cavanlar gəlir, konservatoriyanı bitirənlər gəlir. Biz həmişə onlara açığıq. Mən onları qulağa asıram, xud sovetimiz var, onlarla bir yerdə qulağa asırıq.